Son dəqiqə. Dilqəm Əsgərov və Şahbaz Quliyev Azərbaycana qaytarılır. Bu tarixdə Ermənistanda girovluqda olan Dilqəm Əsgərov və Şahbaz Quliyev bugün Azərbaycana qaytarılır. Publikas xəbər verir ki, bu barədə Ermənistanın Mediaport Telegram kanalı yazıb. Məlumata görə Dilqəm Əsgərov və Şahbaz Quliyevin Azərbaycana təhvil verilməsi qarşılığında erməni əsirlərin bir neçəsi qaytarılacaq. Təcili. Azərbaycanda 4 hərbçi həbs edildiyi adlar Azərbaycan Respublikası ərazilərinin işğaldan azad olunması və ərazi bütövlüyünün bərpası naminə aparılmış vətən müharibəsində Azərbaycan ordusunun hərbi qulluqçularının göstərdiyi şücaət. Hərbi qulluq vəzifəsini yerinə yetirərkən nümayiş etdirdiyi mərdlik və peşəkarlıq tarixə qızıl hərflərlə həkk olunmuş zəfərin əldə edilməsinə səbəb olmuşdu. Publikas Baş Prokurorluğu istinadən xəbər verir ki, qarşıya qoyulmuş döyüş tapşırıqlarını yerinə yetirərkən göstərdikləri qəhrəmanlıq, hərbi qulluq vəzifəsini icra edərkən nümayiş etdirdikləri igidliyə görə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin çoxsaylı hərbi qulluqçuları Azərbaycan Respublikası Prezidentinin sərəncamları ilə təltif edilmişlər. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev işğal olunmuş ərazilərin azad olunması üçün əks hücum əməliyyatlarının başlandığı ilk gündən Ermənistan tərəfindən Azərbaycanın mülki, əhalisinin hücuma məruz qalmasına baxmayaraq silahlı qüvvələrin ali baş komandanı kimi Azərbaycan ordusuna yalnız döyüş meydanında düşmənin legitim hərbi hədəflərinə zərbələr endirmək, hərbi əsir və mülki əhaliyə münasibətdə beynəlxalq humanitar hüququn norma və prinsiplərini, o cümlədən Cenevrə konvensiyalarının tələblərinə dönmədən əməl olunmasına dair tapşırıq vermişdir. Ali Baş Komandanın göstərişlərini rəhbər tutan Azərbaycan ordusunun əsgər və zabitləri torpaqlarımızın işğaldan azad edilməsi zamanı mülki əhali, o cümlədən qadın, uşaq və ahıl şəxslərə əsir götürülmüş hərbçilər, din xadimlərinə münasibətdə xalqımıza məxsus yüksək mədəniyyət və humanizm nümayiş etdirərək diqqət və qayğı ilə yanaşmış. Bu münasibət həmin şəxslərin Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri ilə görüşləri, yerli və kütləvi informasiya vasitələrinə müsahibələri vasitəsilə geniş işıqlandırılmışdır. Təəssüf hissi ilə qeyd olunmalıdır ki, müharibənin törətdiyi ağır psixoloji durumun təsiri altında bəzi hərbi qulluqçular tərəfindən düşmənə qarşı mübarizənin metod və üsullarının dərk edilməsində yanılmalar silahlı qüvvələrin göstərdikləri rəşadət və əzmə eləcə də əldə olunmuş qələbəyə kölgə sala biləcək qanunsuz hərəkətlər törədilməsinə gətirib çıxarmışdır. Belə ki, bəzi kütləvi informasiya vasitələri və sosial media səhifələrində yayılmış Azərbaycanın hərbi qulluqçularının döyüş əməliyyatları zamanı həlak olmuş erməni hərbçilərinin meyitləri üzərində təhqir edici hərəkətlər etmələrini, habelə əsir götürülmüş erməni hərbçiləri ilə qeyri-insani rəftarını əks etdirən video görüntülər Azərbaycan Respublikasının Baş Prokurorluğu və Hərbi Prokurorluq tərəfindən təhlil edilərək öyrənilmiş. Bəzi video çarxların saxta olması müəyyən edilsə də, bəzilərinin doğru olmasına və reallığı əks etdirməsinə ciddi şübhələr yaranmışdır. Əvvəllər bu barədə mətbuata verilmiş məlumata əlavə olaraq bildiririk ki, qeyd edilən məlumatlarla bağlı toplanmış materiallar əsasında Hərbi Prokurorluq tərəfindən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 115.2 və 245-ci maddələri ilə cinayət işləri başlanaraq iş üzrə intensiv istintaq əməliyyat tədbirləri həyata keçirilmişdir. İstintaqla Azərbaycan Respublikası Silahlı Qüvvələrinin saylı hərbi hissəsində kiçik gizir kimi xidmət aparan Rəşad Əliyev və qardaşxan Abışovun Zəngilan rayonu ərazisində döyüş əməliyyatları zamanı öldürülmüş erməni hərbi qulluqçularının meyitlərinin üzərində təhqir edici hərəkətlərə yol vermələrinə, etdikləri hərəkətləri smartfon tipli mobil telefonla video qeydə alıb sosial şəbəkələr vasitəsilə digər şəxslərə göndərmələrinə əsaslı şübhələr müəyyən olunmuşdu. Həmçinin istintaqlı Azərbaycan Respublikası Silahlı Qüvvələrinin saylı hərbi hissəsinin əsgərləri Arzu Hüseynov və Ümid Ağayevin Xocavənd rayonunun Mədətli kəndi ərazisində yerləşən qəbristanlıqda ermənilərə məxsus qəbir daşlarını dağıtmaqla üzərlərini təhqir edici hərəkətlərə yol vermələrinə, etdikləri hərəkətləri smartfon tipli mobil telefonla video qeydə alıb sosial şəbəkələr vasitəsilə digər şəxslərə göndərmələrinə şübhələr üçün əsaslar müəyyən olunmuşdu. Əliyev, Abışov, Hüseynov və Ağayev Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunmaqla barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir. Hazırda sosial mediada yayılmış digər video görüntülərlə bağlı zəruri araşdırmalar aparılmaqla nəticəsi barədə ictimaiyyətə ətraflı məlumatın verilməsi təmin ediləcəkdir. Azərbaycan Respublikasının Baş Prokurorluğu bəyan edir ki, Azərbaycan Respublikasının hərbi qulluqçuları tərəfindən yuxarıda qeyd olunan cinayət əməllərinin törədilməsi yol verilməz olmaqla tolerant multikultural dəyərləri üstün tutan tarixən humanistliyi ilə seçilən Azərbaycan xalqının mentalitetinə ziddir. Oxşar xarakterli qanun pozuntularına yol vermiş şəxslər barəsində qanunla nəzərdə tutulmuş tədbirlər görülməklə məsuliyyətə cəlb edilmələri təmin ediləcəkdir. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin tövsiyələrinə uyğun olaraq bu sahədə hüquq mühafizə orqanları tərəfindən qeyd olunan hüquq pozuntuları ilə bağlı ictimaiyyət məlumatlandırmaqla cinayət işləri çərçivəsində istintaq araşdırmalarının aparılmasına dair açıq bəyanatlar verilməsinə baxmayaraq, Ermənistan Silahlı Qüvvələri tərəfindən 101 dinç sakinin öldürülməsi, 423 mülki şəxsin yaralanması, habelə Ermənistan hərbi qulluqçularının döyüş əməliyyatları zamanı həlak olmuş azərbaycanlı hərbçilərin meyitləri üzərində təhqir edici
hərəkətlər etmələri. Habelə əsir götürülmüş Azərbaycanlı hərbçiləri ilə qeyri-insani rəftarı əks etdirən video görüntülərlə bağlı təəssüf ki, Ermənistanın hüquq mühafizə orqanları o cümlədən Baş Prokurorluğu tərəfindən hər hansı araşdırma aparılmamaqla tədbir görülməmiş və açıqlama verilməmişdir. Qeyd olunmalıdır ki, Azərbaycan Respublikası Prokurorluğu tərəfindən döyüş əməliyyatları zamanı həlak olmuş Azərbaycan hərbi qulluqlarının meyitləri üzərində təhqir edici hərəkətlər, əsir düşmüş Azərbaycanlı hərbçiləri ilə qeyri-insani rəftarı əks etdirən video görüntülər mülki Azərbaycan vətəndaşlarının öldürülməsi və onlara xəsarət yetirilməsi ilə bağlı bütün cinayətlər üzrə zəruri və intensiv istintaq hərəkətlər aparılır. Baş prokurorluq tərəfindən təqsirli şəxslərin müəyyən edilərək mövcud hüquqi mexanizm və beynəlxalq hüquq normaları çərçivəsində məsuliyyətə cəlb edilməsindən ötürü mümkün olan bütün tədbirlərin görülməsi təmin ediləcəkdir. Eyni zamanda Azərbaycan Respublikasının Baş Prokurorluğu Ermənistan hüquq mühafizə orqanlarına analoji addımlar atmaqla beynəlxalq hüququn norma və prinsiplərinə uyğun olaraq Azərbaycan vətəndaşlarına qarşı törədilmiş cinayətlərlə bağlı ciddi hüquqi təsir tədbirləri görməyə, açıq və ədalətli araşdırma aparmağa və ictimaiyyəti məlumatlandırmağa çağırır. Son dəqiqə, Kamil Zeynallı yenidən tutuldu, məhkəməyə aparılır. Fitness məşqçisi Kamil Zeynallı Göygöl rayonu ərazisində saxlanılıb. Göygöl rayon polis şöbəsi əməkdaşları tərəfindən saxlanılan Zeynallı hazırda məhkəmə qarşısına çıxarılır. Onun hansı səbəbdən saxlanılması barədə hələlik məlumat yoxdur. Bu ailələrə şad xəbər. Hər birinə 6000 manat veriləcək Sərəncam Prezident İlham Əliyev 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə dəymiş ziyanın ödənilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüzü nəticəsində mülki əhalinin əmlakına dəymiş ziyanla bağlı aşağıdakı məbləğdə maddi yardım ödəniləcək. Dağıdılmış və ya qəzalı vəziyyətə düşmüş yaşayış evləri üzrə məişət əşyalarına dəymiş ziyanla bağlı hər bir ailəyə 6000 manat, şəxsi əşyalara dəymiş ziyanla bağlı hər bir ailə üzvünə 1500 manat məbləğində. Digər ziyan dəymiş yaşayış evləri üzrə hər bir ailəyə 1000 manat məbləğində. Nazirlər Kabinetinə bu sərəncama uyğun olaraq maliyyələşməni təşkil etmək, aidiyyəti yerli icra hakimiyyəti orqanlarına isə nəzərdə tutulmuş maddi yardımın yaşayış evlərinin sahiblərinə və ya onların qanuni nümayəndələrinə bank vasitəsilə ödənilməsini təmin etmək tapşırılıb. Rusların Qarabağ hiləsinin üstü açılır. 2000 dollara razı salıb. Torpaqlarımıza Ermənistanın 2-ci Qarabağ müharibəsində muzlulardan istifadə etməsi ilə bağlı yeni faktlar əldə olunub. Təşkilatının əldə etdiyi məlumatlar nəticəsində məlum olub ki, yüzlərlə Suriyalı vətən müharibəsində hərbçilərimizə qarşı vuruşub. Onların Qarabağda döyüşünü təşkil edən isə Rusiya olub. Belə ki, Rusiya Suriya hökumətinin yardımı ilə yüzlərlə Suriyalını pul ilə şirinikləndirərək, illə yolu ilə Qarabağda Ermənistan tərəfindən bizə qarşı döyüşünü reallaşdırıb. Faktlara görə, bu ilin sentyabr və oktyabr aylarında Suriyanın Aralıq dənizi sahilində yerləşən Cəblə şəhərindən yüzlərlə muzlu Ermənistana göndərilib. Muzlular əsasən 5-ci legionun üzvləri olublar. Onların çoxu Homs və Dair Ezor şəhərinin sakinləridir. Bu barədə məlumatlar döyüşdə iştirak edənlərin ifadəsi nəticəsində məlum olub. Muzluların Libiyaya gedəcəyi deyilsə də, bu bölgədəki münaqişənin zəifləməsindən istifadə edən ruslar onları Dağlı Qarabağa yönləndirərək Azərbaycanlılara qarşı döyüşdürüblər. Hətta ifadələrdən belə məlum olub ki, muzlular planın dəyişdiyindən onların Libiyaya deyil, Ermənistana oradan da Qarabağ ərazisinə göndərildiklərindən xəbərsiz olublar. Sitinin araşdırmalarına görə, Suriyalı muzlulardan ibarət azı 5 dəstəlik qruptan cəmi 10 nəfərin meydi ailələrinə təhvil verilib. 40 nəfər isə yaralanıb. Yaralılar Ermənistandan birbaşa Homs şəhərinə göndərilib və oradakı hospitallara yatırılıblar. Həmçinin, muzluların Dəməşq və Beyrut havalimanlarından İrəvana daşınması barədə də faktlar əldə olunub. Bu gizli əməliyyatların həyata keçirilməsində Suriyaya və Ermənistana Rusiyanın böyük köməyi dəyib. Onlar proseslərin asanlaşması, gizliliyinin qorunması və başqa bu kimi məsələlərdə təşkilatçılıq ediblər. Ermənistana göndərilən muzlular baş verəcək proseslər barədə məlumatlandırılmayıblar. Onlar pul müqabilində Libiyada döyüşmək üçün sənəd imzalasalar da, buradakı gərginliyin zəifləməsindən istifadə edən şəxslər onları Ermənistana göndəriblər. 5-ci legionun kapitanı ifadəsində deyib. O bildirib ki, muzlulara 1000-2000 dollar maaş verilib. Onlar adi vətəndaşlar deyil, döyüş üçün xüsusi təlim keçmiş şəxslər olublar. Kapitanın dediyinə görə, döyüşdə yaralanan şəxslər üçün hər hansı kompensasiya nəzərdə tutulmayıb və onların itkin düşənləri axtarmasına icazə verilmir. Bizim pula ehtiyacımız var idi və oğlum bu səbəbdən Libiyada döyüşlərə qatılmaq istəyirdi. Sentyabr ayının 15-də onu çağırdılar və döyüşə hazır olmağını söylədilər. Onlar oğlumu təsir altına alıb, illə ilə başqa bölgəyə göndəriblər, Qarabağa erməni hərbçisi kimi göndərilən muzlunun anası deyib. O bildirib ki, oğlu hələ də Suriyaya gəlib çıxmayıb.
Bütün bunlar göstərir ki, Ermənistan Rusiyanın köməkliyi ilə müharibəyə əvvəlcədən hazırlaşıb və hər zamanki kimi hiləyə əl atıb. Qarabağ döyüşlərinə yüzlərlə muzlunu cəlb edən Ermənistan onların meyidlərini ölkələrinə göndərməməklə yanaşı, hətta əskərlərinin belə hamısının cəsədlərini döyüş meydanından götürməyib. Onlar saxta rəqəmlərlə erməni xalqının başını qatmaqda davam edirlər. Rusiya sülh məramlılarının Avropa Birliyi sülh xəritəsi, Moskva Qarabağdakı öhdəliklərini pozur Rusiya sülh məramlılarının işğaldan azad edilmiş ərazilərlə bağlı gündə bir xəritə düzəltdiyinin şahidi oluruq. Gah üç tərəfi razılaşmada nəzərdə tutulmuş əraziləri bu xəritəyə salır. Gah erməni vətəndaşlar üçün ayrılmış əraziləri genişləndirir. Gah da absurd cızma qaralarla ərazilərə yeni görünüş verir. Və bu hallar Azərbaycan cəmiyyətində suallar yaradır sülh məramlıların Qarabağda missiyası nədən ibarətdir? Onlara gündə bir xəritə düzəltmək səlahiyyətini kim verib? Onlar Qarabağda sülhü bərpa etmək üçün təmsil olunurlar, yoxsa? Sülh məramlıların missiyalarını aşan fəaliyyəti bu sualları haqlı edir. Noyabrın 10-da imzalanan üçtərəfli bəyanata əsasən, Rusiya sülh məramlıları Qarabağ bölgəsinə sülh yaratma missiyası ilə yerləşdirilib. Sülh məramlı qüvvələr tərəfindən Azərbaycan, Rusiya prezidentləri və Ermənistanın baş nazirinin 2020-ci il 10 noyabr tarixi birgə bəyanatında nəzərdə tutulmuş hüdudları aşan yeni xəritənin təqdim edilməsi isə Azərbaycan ictimaiyyətində ciddi narazılıq, təəssüf və təəccüb doğuran son hadisələrdən biri oldu. Müşahidələr göstərir ki, Rusiya xəritələrlə manipulyasiya etmək və sülh məramlıları tərəfindən səlahiyyət çərçivəsini aşan hərəkətlərlə öz öhdəliklərini açıq-aşkar pozur. Halbuki sülh məramlı missiyanın vəzifə və funksiyaları beynəlxalq qanunvericiliklə və birgə üç tərəfli bəyanatla tənzimlənir sülh məramlılar münaqişə tərəflərinin hər ikisinin razılığı əsasında müvafiq bölgəyə yerləşdirilir sülh məramlılar qərəzsiz və neytral olmalıdır sülh məramlılar yalnız mandatlarının hüdudları çərçivəsində və özünü müdafiə məqsədi ilə silah istifadə edə bilərlər əldə olunmuş razılaşmaların yerinə yetirilməsinə dəstək göstərilməsi missiyanın başlıca vəzifəsidir. Burada əldə olunmuş razılaşma üç tərəfli bəyanatdır. Razılaşmaya görə, sülh məramlılar Qarabağda təhlükəsizliyi və birgə yaşayışı təmin etmək məqsədi ilə mövcuddurlar. Onların missiyası Azərbaycan vətəndaşı olacaq ermənilər üçün ayrılmış ərazilərdə təhlükəsizliyi təmin etmək və gələcək birgə yaşayış mühiti yaratmaqdır. Rusiya sülh məramlıları da fəaliyyətini öz öhdəliklərinə uyğun qurmalıdırlar. Beynəlxalq hüquqa görə BMT mandatlı, yaxud bu mandatdan kənarda olmasından asılı olmayaraq, bütün sülh məramlılar, o cümlədən Rusiya sülh qüvvələri də razılaşmanın bəndlərinə əməl etməli, bölgədə sülhü təmin etməlidir. Rusiya sülh məramlılarının hazırki addımları isə üçtərəfli bəyanata da beynəlxalq hüquqa da sülh yaratmaq mandatına da ziddir. Ocavəndə baş verən sonuncu erməni terror fəaliyyəti, ardınca da Rusiya sülh məramlılarının yaydığı yeni xəritə belə nümunələrdəndir. Rayonun köhnə tağlar və Çaylaqqala kəndlərində gizlənmiş erməni terrorçuları Azərbaycan ordusunun əsgərlərinə və mülki şəxslərə qarşı hücumlar etdi. Nəticədə ölən və yaralananlar var. Azərbaycan bundan öncə həm Rusiya sülh məramlılarına, həm də erməni tərəfinə belə hallar baş verəcəyi təqdirdə ciddi tədbirlər görüləcəyi barədə xəbərdarlıq edib. Keçirilmiş əməliyyat nəticəsində hazırda həmin kəndlərə Azərbaycan nəzarət edir. Əgər yeni hallar baş verəcəksə, Azərbaycan tərəfi adekvat addımlar atacaq. Burada artıq məsələ münaqişə yox. Azərbaycanın sərhədləri daxilində qanunsuz silahlı birləşmələrin terror fəaliyyətidir və Azərbaycan daxili qanunvericiliyinə, eləcə də beynəlxalq hüquqa uyğun olaraq antiterror əməliyyatı keçirmək haqqına sahibdir. Son əməliyyatlar da Azərbaycanın bu haqqından istifadə etməsi deməkdir. Adı çəkilən kəndlər terrorçulardan təmizləndikdən sonra Rusiya sülh məramlıları yeni xəritə yayaraq bu əraziləri mülki erməni əhalisi üçün nəzərdə tutulmuş və onların nəzarət etdiyi ərazi kimi təqdim etdi. Bu, birbaşa üç tərəfli razılığın hüdudlarını aşmaq deməkdir. Çünki həmin kəndlər Azərbaycan ordusunun nəzarətində keçən ərazilərdir. Sülh məramlılar missiyalarına uyğun olaraq, indiyə qədər bu ərazilərdən erməni terrorçularını çıxarmalı idi. Bunu etməyiblər. Azərbaycanda terror hücumlarının edilməsindən sonra adekvat addımlar atıb. Sülh məramlı qüvvələrin qeyri-real olan son xəritəsinə düzəliş edilməsinə ciddi ehtiyac var. Çünki Azərbaycan ictimaiyyətində haqlı suallar və narazılıq yaranır. Və bu sualların hədəfi birbaşa Rusiyadır. Rusiya tərəfi yaxşı bilir ki, bu ölkənin sülh məramlılarının Dağlı Qarabağda yerləşdirilməsi Azərbaycan ictimaiyyəti tərəfindən bir mənalı qarşılanmayıb və çoxsaylı suallara, cəmiyyətin müəyyən qruplarının narazılığına səbəb olub. Baş verən yeni hallar isə Azərbaycan ictimaiyyətində Rusiya sülh məramlılarına olan müəyyən etimad limitini əsaslı şəkildə sarsıdı. Azərbaycan ictimaiyyəti müharibə dövründə Rusiyanın Ermənistanı intensiv şəkildə silahlandırmasını yaxşı xatırlayır. Azərbaycan xalqı Gəncə, Bərdə və Tərtər şəhərlərinin məhz Rusiyanın Ermənistana verdiyi yeni silahlarla raket atəşinə tutulduğunu da yaxşı bilir. Bütün bunların fonunda Moskva öz imicinə zərbə olan bu addımlara niyə gedir?
proseslərin inkişafı göstərir ki, Rusiyada müəyyən qüvvələr bölgədə baş verənlərdən narazıdırlar, üç tərəfli bəyanatı qəbul etmək istəmir və buna qarşı təxribat planlar üzərindən addımlar atırlar. Azərbaycanın müharibənin qalibi olmasını həzm edə bilmirlər. Onların həzm edə bilmədiyi digər məsələ dekabrın 10-da Bakıda keçirilmiş qələbə paradında Rusiyanın Ermənistana hədiyyə etdiyi, amma Azərbaycan ordusu tərəfindən götürülmüş və ya məhv edilmiş texnikanın nümayişidir. Bununla yanaşı, qələbə paradında Türkiyə prezidenti Recep Tayyip Erdoğan'ın iştirakının həmin qüvvələri qıcıqlandırdığı da istisna deyil. Lakin təxribat xarakterli belə addımlar ilk növbədə Rusiyanın imicinə zərbə vurur. Rusiyadakı məlum qüvvələr anlamalıdır ki, bölgədə yeni reallıq yaranıb və bunun fonunda Gürcüstan, Ukrayna, Moldova, Belarus və digər ölkələrdə reallaşdırdıqları planları Azərbaycana təkrarlamağa cəhd göstərməməlidirlər. Anlamalıdırlar ki, ənənəvi qaydada digər ölkələrə qarşı olduğu kimi, Azərbaycandan da ixrac edilən kənd təsərrüfatı məhsullarına məhdudiyyətlər tətbiq olunması və bunun olduqca bəsit şəkildə sanitar-epidemioloji tələblərlə pərdələnməsi süni şəkildə əngəl yaratmaqdan bir şey deyil. Azərbaycan ictimaiyyəti bunu görür və başa düşür. Bu isə Azərbaycanda anti-Rusiya meyllərinin daha da güclənməsinə səbəb olur. Başa düşməlidirlər ki, Azərbaycana qarşı atılan hər bir addımın acısını Ermənistan çəkəcək. Və bu proses son nəticədə Rusiyanın Azərbaycandakı imicinə böyük zərbə olacaq. Rusiya istər Dağlı Qarabağda sülh məramlı missiyanın həyata keçirilməsində, istərsə də bu regiondakı fəaliyyətində Azərbaycan xalqının maraqlarını nəzərə almalıdır. Burada başqa alternativlərə yer yoxdur. Alternativlər axtarışına cəhd edən Rusiyadakı qüvvələr də ilk növbədə öz ölkələrinin imicinə və bölgədəki maraqlarına zərər vurur. Ordumuz düşərgə saldı. Ermənilər panikaya düşdü. Erməni mediası ordumuzun Kəlbəcərdə hərbi hissə qurmasını əks etdirən görüntülər paylaşıb. Axar az xəbər verir ki, görüntülərin Ermənistanın Cermux ərazisinə yaxın yerdə qeydə alındığı bildirilib. Qeyd olunub ki, Azərbaycan ordusuna məxsus onlarla KAMAZ-la yük gətirilib. Şahidlər bildirib ki, Azərbaycan ordusunun yeni hərbi hissəsi Cermuxun bir neçə kilometrliyində qurulur. Artıq Azərbaycan əskərini görəndə gizlənməyə yer axtaran ermənilər ordumuzun yaxınlıqda olmasından narahatlıqlarını bildiriblər. Ermənistan Müdafiə Nazirliyi isə Azərbaycanın öz ərazisində hərbi hissəni istənilən yerdə qurmaq haqqının olduğunu və burada qeyri-adi nəsə axtarmaq lazım gəlmədiyini sakinlərə elan edib.